Ey Azərbaycan xalqı, yəqin ki, hər biriniz anlamısınız ki, İlham Əliyev Azərbaycan xalqından başqa hər kəsə milyonlar, milyardlar dağıdır. Almaniyada yəqin kürü diplomatiyasının sonunu görürsünüz. Kimlərə rüşvət veriblər, nəyiniblər, Aşbada kimləri satın alıblar və ən əsası Lukaşenko, Mehriban Əliyevanın yobru Lukaşenkanın bir açıqlaması rastma çıxdı qayıdıb dedi ki, mən gəlmişdim Bakıya, Bakıdan getdim Ermənistan'a, Paşinyanla danışdım və Paşinyana milyardlarla pul vəd etdim. Hansı ki, İlham Əliyev Paşinyana milyardlar vəd edibdi. Görürsüz, İlham Əliyev Azərbaycan xalqından oğurladığı pulları Paşinyana belə verir, amma Azərbaycan vətəndaşının haqqını bərpa etmir. Öz adıma deyirəm İlham Əliyev, sənin yaşayışıba soxum. Sənin quruquva soxum. Lukaşyenka qayran mehribanın lişni xirdəyinə qutarım. Qəhbənin balası. İndi görə bu mesajım gəlib sənə çatacaq, yoxsa çatmayacaq. Onu da belə ki İlham Əliyev, Naxçıvan klanı, Hacı İbrahim Nehrəmli, DTX rəisi, Arvadı qızları gəlinləri Qəhbəli Nağıyev, Vilayət Eyvazov, Prezident aparatında oturan Süleyman İsmayilov Səni sənin arvadını qəhbə qızlar batıb mənim qucağıma, hazı İbrahim nehrəmlini müdafiə elir. Hərəkətə keç Anar Ələkbərov. Mehribana anam deyirsən. Başın Leylanın bir yerindən çıxmır. Dil vurmaqdan dilin yara olubdur qəhbənin balası Anar Ələkbərov. Anla siz baxın atın kanta. Nukaşenkanın da daş uşaqları olsun bir daha Mehribanla qızların ağzına. Necədir İlham Əliyev? A, belə mübarizə olmaz deyən qəhrəmanın balalarına da deyirəm ki, mübarizə necə olur ki? Azərbaycan da siyasət var. Azərbaycanda siyasət süyüb qutarıbdı. Bir siyasətin ki başında qumarbaz, narkoman, arvadı qəhril Həməliyev olacaq. Qəhrəbər adını ki vir-vir neçə eləyir bilməyən cırıq mehriban Azərbaycanı paşa baycana çevirəcək. Qəhrəb atası 90 yaşında vəsfədə Hafiz Paşayev 86 yaşında vəsfədə, qəhqbabatsı Nərgizpaşayeva vəsfədə, İlhamın bacı uşağı Sevrin oğlanları vəsfədə, qəhqbə mehribanın qəhqbə qızları vəsfədə belə mübarizə olur. Takşdı özünüzə gəlib. Mən öz haqqıma görə danışıram və 2 gündən bir 3 gündən bir uhaməliyəm. Sənin qeyrətinə və soxacağam. Arvadının da xiftlərinə qutaracağam. Necə ki Lukaşenka zamanında qutarıbdı. Sən milyardları ora bura dağıt qəhqbənin balası.